Salam, realdasız. Biz Xırdalanda partlayış baş veren əraziden çekilişlerimizi, canlı yayınlarımızı devam ettiririk. Hazırda bildirim ki, axtarış xilas etmə işleri devam ettirilir. Əraziyə xüsusi təlim görmüş kinoloji xidmət itleri cəlb olunub. Fövqəladə Hallar Nazirliyinin əməkdaşları partlayış baş verəndən bir neçə dəqiqə sonra əraziyə gəlib və burada hazırda axtarış xilas etmə əməliyyatları aparılır. Qeyd edək ki, hazırda ən son məlumatlara görə dağıntılar altından hələlik 5 nəfər çıxarılıb. Həmin şəxslərin vəziyyəti yaxşı olduğu, səhhətləri yaxşı olduğu bildirilir. Qeyd edək ki, ilkin məlumatlara görə partlayışa səbəb qaz sızması olub və 2 mərtəbəli yaşayış evi partlayaraq tamamilə yararsız vəziyyətə düşüb. Və az öncə də Fövqəladə Hallar Nazirliyinin əməkdaşı Etram Xəlilovun verdiyi məlumata görə hələlik axtarış əməliyyat işləri həyata keçirilir. Qeyd edək ki, hazırda iri beton plitələrinin ərazidən götürülməsi üçün, yəni dağıntılar altında qalması ehtimal edilən şəxslərin xilas edilməsi üçün əraziyə kran cəlb edilib. Kran vasitəsilə iri konstruksiyalar, iri beton plitələr ərazidən götürülərək itkin düşdüyü ehtimal olunan şəxslərin xilas etmə işləri həyata keçirilir. Qeyd edək ki, az öncə Fövqəladə Hallar Nazirinin müavini Etibar Mirzəyev də hadisə yerinə gəlib və hazırda hadisə yerindədir. Qeyd edək ki, axtarış xilas etmə əməliyyatları işləri çərçivəsində hazırda gördüyünüz kimi iri texnika əraziyə cəlb olunub. İri texnika vasitəsilə evin divarları, evin çökmüş divarları, partlayış nəticəsində zərər görmüş divarları qaldırılaraq altında qaldığı ehtimal olunan şəxslərin xilas etmə işləri aparılır. Qeyd edək ki, bugün saat təxminən 19:00 radələrində Xırdalan şəhərində Nəsibə Zeynova küçəsində 2 mərtəbəli fərdi yaşayış evi qaz sızması nəticəsində partlayıb və partlayış nəticəsində ev tamamilə yararsız hala düşüb. Partlayış daha sonra yanğına çevrilib və bununla əlaqədar Fövqəladə Hallar Nazirliyinin yanğın söndürən briqadalar əraziyə cəlb olunaraq ilk öncə yanğını söndürüblər. Daha sonra isə xilas edicilər əraziyə cəlb olunub və vətəndaşların, evdə yaşayan sakinlərin axtarış xilas etmə əməliyyatlarını həyata keçirirlər və proses hələ də davam edir. Bizdən isə hələlik bu qədər. Real TV-ni izləməyə davam edin. Hadisə yerindən canlı yayınlarımızı sizə mütəmadə təqdim edəcəyik. Realı izləmədə qalın. Çünki hadisə yerindən ən doğru xəbəri biz sizə veririk.